Fransa yeniləyicilə çıxıb seçkidən və bu seçki ərəfəsində, seçkidən sonra hakim dairələrində qalmaqallar səngimir və yeni ictimai gərginliyin astanasındadır Paris. Bu gün ölkənin baş naziri müxalifətin kəskin etiraz etdiyi 2025-ci il büdcə layihəsini parlamentə təqdim edəcək. Büdcə layihəsinin əsas xüsusiyyətləri nədir və müxalifət ondan niyə narahısıdır? Bax bu suallara indi bizimlə birbaşa bağlantıda olan Qərbi Avropa ölkələri üzrə təmsilçimiz Zar Ağayev vaverəcəyə zar buyur bu qalmaqalla bağlaşıdıq səni Xəbər Fransada son həftələrin ən çox gözlənilən hadisəsidir çünki Michel Barnierin parlamentə təqdim etməyə hazırlaşdığı gələn ilin büdcə layihəsində bir sıra əvvəlki büdcədən fərqlər var və bunların da başında 60 milyard avroluq qənaət rejiminin tətbiq edilməsi nəzərdə tutulur. Bu 60 milyard avronun 40 milyard avrosu dövlət xərclərinin azaldılması hesabına, 20 milyard avrosu isə vergilərin artırılması hesabına təmin ediləcək. Hər halda Bu layihə də belə nəzərdə tutulub. Nəyə görə bu layihə parlamentdə çox ciddi müzakirələrə səbəb olacaq? Çünki parlamentdə bildiyiniz kimi solçuların üstünlüyü var və solçular hər hansı bir vergi artımına qətiyyən qarşıdılar. Xüsusilə baş nazir Michel Barnierin əsas hədəflərindən biri də pensiyalara nəzərdə tutulan artımın daha 6 ay təxirə salınmasıdır. Bu da yəqin ki parlamentdə çox ciddi müzakirələrə səbəb olacaq. Yalnız bir halda bu büdcə layihəsinin tezliklə təsdiq olunması mümkündür, o da əgər Mişel Barnier və tərəfdarları solçuların təklif etdiyi dəyişikliklərə razılaşsalar amma belə olan təqdirdə də onda bu büdcənin qənayətli rejim statusu itmiş olur. E, qənayətli rejim statusunu itməsi, yəni büdcənin qənayətli olmaması isə Fransa'nın Avropa İttifaqındakı digər ölkələrlə münasibətlərində mənfi əksini tapa bilər. Çünki Avropa İttifaqının Fransadan ən böyük tələbi Ümumdaxili məhsulun 5 faizi qədər büdcə kəsrinin əldə olunmasıdır. Qeyd etdim ki, hazırda Fransa da büdcə kəsrinin ümumdaxili məhsulun 6.1%-nə bərabərdir və gənənə yeni qənaət rejiminin köməyi ilə onun 5%-ə salınması gözlənir. Avropa İttifaqının gözləntisə bundan ibarətdir. Amma görünən odur ki, e, əgər solçuların təklifləri nəzərə alınarsa, büdcə layihəsinin qəbulu zamanı o zaman bu hədəfə nail olunmayacaq. Büdcə layihəsinin ən azı dekabrın sonuna qədər müzakirədə e, olacağı və dekabrın sonuna doğru təsdiq oluna biləcəyi gözlənir. Və fasonda bir məqamda diqqətinizə çatdırım. Əslində bildiyiniz kimi Fransa konstitusiyasının 49.3 o məşhur 49.3 maddəsindən istifadə edərək Michel Barnier müzakirəyə çıxarmadan da büdcə layihəsini təsdiqə verə bilər. Yəni təsdiq olunmuş hesab edə bilər. Amma bu Fransada çox böyük, ciddi təlatümlərə səbəb ola bilər. Çünki onsuz da sosial gərginlik ölkədə pik səviyyədədir. Macron hakimiyyətinə qarşı sosial gərginlik, sosial narazılıq artmaqdadır. Söz sizdə vəfat. Əməkdaşımız Ezar Ağayev idi. Bizimlə birbaşa bağlantıda Fransanın başının qarışdığı yeni qalmaqalla bağlı məlumatları təqdim etdi.